YouTube kanalımıza abone olun. İmişlidə 11 yaşlı kızın uşaq dünyaya getirmesiyle bağlı bəzi detallar məlum olub. Baku TV'nin əməkdaşları az yaşlının ailəsində olub. Bildirilib ki, Günay Şükürova 27 oktyabr tarixində kızını götürerek qaynatası evinə gəlib. Orada bildirilib ki, kızının qarnına su yığılıb. Onu həkimə aparmaq lazımdır. Bundan sonra az yaşlının nənəsi Sənubər xanım kızını götürerek həkimə gediblər və orada məlum olub ki, 11 yaşlı kız 31 həftəlik hamilədir. Araşdırma zamanı məlum olub ki, 11 yaşlı kızın anası Günay Şükürovanın həyat yoldaşı Şamxal Şükürov bir neçə il əvvəl vəfat edib. Bundan sonra qadın rayon sakini Qurban Fərəcov adlı şəxslə qeyri-rəsmi birgə yaşamağa başlayıb. Dəhşətli hadisə də bundan sonra baş verib. Araşdırma zamanı o da məlum olub ki, Fərəcov az yaşlını bir neçə dəfə zorlayıb. Şükürov qeyd edib ki, anası bilərəkdən hadisəni gizlədib. Qeyd edək ki, faktla bağlı imişli rayon prokurorluğu tərəfindən cinayət işi açılıb araşdırma aparılır.